Kanalımıza müraciət edən Dilqəm Hüseynov Respublika Bankdan şikayətçidir. Vətəndaş qeyd edir ki, o 2014-cü ildə Respublika Bankdan kredit götürür və verilən pul manatla verilsə də dollarla rəsmiləşdirilir. Müqavilədə 27% dərəcəsi göstərilsə də, vətəndaş bunun əslində 27,22% ilə olduğunu aşkar edir. Bundan sonra məhkəməyə müraciət edən vətəndaş bugünə kimi hər hansı bir irəliləyiş əldə edə bilmir. Bununla bağlı şikayət etmədiyi orqan qalmır. Ətraflı video müraciətdə. Mən Hüseynov Dilqəm. Bugün sizə bank filialının müdürü Pərviz Bəşirovun, Respublika Bank Neftçilər Filial Müdürü Pərviz Bəşirovun dələduzluğundan və məndən 411 dollar 65 sent pul mənimsəyib məni məhkəmə qarşısına çıxartmasından və hakimlərin bu işə qərəzli yanaşmasından söhbət açacağım. İlk öncə xahiş edirəm ki, maksimum dərəcədə paylaşın bu verilişi. Bu hakimlərin Azərbaycan Respublikası adından başda prezident olmaqla 10 milyon əhalinin adından yalan qətnamə çıxartmasından danışacağım. Deməli, 2014-cü il iyun ayının 12-sində mən Bank Respublika Neftçilər filialına yaxınlaşmışam. Digər 3 bankın borcunun bağlanması üçün pul istəmişəm. Filialın müdürü Pərviz Bəşirov, bu dələduz, mənim kredit xəttimi açıb kompüterdə baxıb, deyib sən yaxşı ödəyicisən, bu pulu mən sənə verə bilərəm. Get, digər 3 bankdan nə qədər borcun var, arayış gətir. Mən hər 3 bank yaxın olduğundan arayış gətirib təqdim eləmişəm. Hər 3 banka olan borcum manatla olduğu halda Pərviz Bəşirov mənə məxariş çəki burada var. Hər 3 bankdan manatla olduğu halda borçlarım Pərviz Bəşirov mənə 8445 manat 60 qəpik manatla pul təqdim etmiş bu müqaviləyə əsasən və müqaviləni 10.800 dollarla qeydiyyata salmışdı. Buna mən onunla məcburi razılaşdım. Çünki hər 3 banka mən həmin pulları üstünə də 15 manat cibimdən əlavə pul qoyub ödəniş etmişəm. Artıq gecidi. Pərviz Bəşirova mən səhərsi gün gəlib deyəndə ki, nə üçün dollarla qeydiyyatı salmışam? Axı, mən manatla arayış vermişəm. Manatla təqdim olunub mənə pullar. Mənə deyirdi ki, nə fərqi var, manata çevirəndə həmin məbləqdir, mən onları razılaşdım. Lakin buna baxmayaraq, Pərviz Bəşirov müqavilənin şərtini pozmuş. Müqavilə deməli, illik 27% olmaqla mənə 10.800 dollar 30 ay müddətinə kredit ayırmış oldu. Müqavilənin şərti göstərir ki, faktiki illik faiz dərəcəsi 27 göstərir. Pərviz Bəşirov mənə təqdim etdiyi ilkin ödəniş cədvəli 27,22% ilə hesablanmışdı. Mənim bu telefonum istənilən krediti illik neçə faizlə düzgün tərtib olunub-olunmamasını göstərir və yaxud aylıq ödənişin düzgün olub-olmamasını göstərir. 2015-ci il dollar 21 fevral tarixdə dolların bahalaşmasından sonra mən 2 ay ödəniş etmişəm. Hesabdan çıxarış mənim əlimdə var. Mart və aprel aylarını ödəniş eləmişəm. Mart ayını mən köhnə məzənnə ilə, yəni 0.78 qəpiklə 1 dollar 78 qəpiklə hesablanaraq ödəniş etmişəm. Pərviz Bəşirov bu ödənişi 1 manat 5 qəpiklə hesablamış. Aprel ayında yenə 310 manat ödəniş eləmişəm. Bu 310 manat da prezidentin məlum fərmanına uyğun olaraq 395 manat olduğu halda Pərviz Bəşirov yenə 1 manat 5 qəpiklə bu ödənişi qeydiyyatdan keçirib 295 manat
295 dollar qeydiyyata salmışdı. 2015-ci il aprel ayının 9-unda Pərviz Bəşirov məni zəng edib, məni və zaminlərimi çağırmış. Demişdi ki, restrukturizasiya eləyirik. Biz aprel ayının 9-unda zaminlərimlə birlikdə banka yaxınlaşdıq. Pərviz Bəşirov mənə bu cədvəli vermişdir. İki saylı müqaviləyə əlavə əsasən bax bu cədvəli verib. Bu cədvəldə yalnız zaminlik haqqında olan 6-cı bənddə dəyişiklik eləmiş. İkinci bəndində göstərilir ki, 12 iyun 14-cü il tarixli 140.032.19.86 drop 45.61.04 saylı kredit müqaviləsinin bu əlavə ilə ziddiyyət təşkil edən şərtləri istisna olmaqla qalan şərtləri mövcud vəziyyətdə qüvvədə qalır. Yəni faiz dərəcəsi müqavilədə göstərildiyi kimi 27%-dir. Faiz dərəcəsi 27% qüvvədə qalır. Eyni zamanda 2 saylı əlavədə yenə ikinci bənddə göstərir ki, 12 iyun 14-cü il tarixli filan saylı kredit müqaviləsinin digər bəndləri qüvvədə qalır. Yəni faiz dərəcəsi 27 olmaqla mənə bu 1 və 2 saylı əlavəni və bu cədvəli təqdim etmişdir. Bu cədvəldə illik 27 yox, müqavilədə göstərildiyi kimi 27% yox, 27.35% tərtib olunmuşdur. Əgər müqavilə şərtinə uyğun olaraq bank mənə ödəniş cədvəlini düzgün 27% vermiş olsaydı, mənə ödəniş cədvəli düzgün cədvəl vermiş olsaydı, aylıq ödəniş 498.95 sent təşkil etməlidir. Bunu mən telefonumdan çıxartmışam. Eyni zamanda ekspertiza rəyində göstərir həmin cədvəlin 10 noyabr 2016-cı il tarixli ekspertiza rəyində qeyd olunur ki, hazır ki, ekspertiza tədqiqatı zamanı 12-si 6-cı ay 14-cü il tarixli filan saylı kredit müqaviləsinin yuxarıda göstərilən şərtlərinə əsasən anuitet cədvəli aşağıdakı kimi müəyyən edilir. Aylıq ödəniş 498.95 sent. Həmin ekspertiza rəyində göstərilir ki, tərəflər arasında razılaşdırılmış müqavilə şərtlərinə və razılaşdırılmış 30 aylıq ödəniş cədvəlinə əsasən götürülmüş 10.800 dollar məbləğində kreditin aylıq ödəniş məbləği 498.95 sent ABŞ dolları ümumilikdə 14.968.50 sent ABŞ dolları məbləğində müəyyən edilir. Bundan əlavə 10.800 ABŞ dolları kredit məbləğinə 30 ay müddətində illik 27%-lə aparılmalı, hesablanmalı faiz məbləği 4.168.50 ABŞ dolları məbləğində təşkil edir. Bank tərəfindən təqdim edilmiş ödəniş cədvəli üzrə 30 ay müddətində aylıq ödəniş 500.17 ABŞ dolları olmaqla ümumi faiz məbləği 4.205 dollar 10 sent ABŞ dolları məbləğində nəzərdə tutulmuşdur. Bank Respublika Açıq Səhmdar Cəmiyyəti ilə Hüseynov Dilqan Cümbabaoğlu arasında bağlanmış 12 iyun 14-cü il tarixli nömrəli kredit müqaviləsi üzrə ödəniş cədvəlində aylıq ödənişlər düzgün bölünməmiş və cədvəl üzrə faiz borcunun və əsas borcun silinməsi hər ay müqavilə şərtlərinə uyğun olaraq 27%-lə aparılmamışdır. Tədqiqatla müəyyən edilmiş ödəniş cədvəli ilə bank tərəfindən tərtib edilmiş ödəniş cədvəli arasında fərq müəyyən edilir. Buna baxmayaraq, Nizami Rayon Məhkəməsi bu ekspertiza rəylərinə məhəl qoymadan... Siz verdiniz məhkəməyə bank. Nizami Rayon Məhkəməsi bu ekspertiz rəylərinə məhəl qoymamış, bankın xeyrinə qətnamə çıxartmışdır. Mən apellyasiya şikayəti vermişəm.
12 fevral 2018-ci il tarixdə mənim xeyrimə qətnamə çıxarılmış. İddiaçı Bank Respublika Açıq Səhmdar Cəmiyyətinin cavabdehlər Hüseynov Dilqəm Hüseynbabaoğluna, Hüseynov Ramiz Şəmşədoğlu və Əliyev Mürsəl isə oğluna qarşı kredit müqaviləsinin ləğvi və borcun ödənilməsinə dair iddiası rədd edilsin. İddiaçı Bank Respublika Açıq Səhmdar Cəmiyyətinə dövlət rüsumu büdcəsinə 150 manat ekspertiza xərci tutulsun. Yəni, qətnamə göstərir ki, əqd bağlandığı gündən etibarsızdır. Mən 8277 dollar 87 sent mənim əsas borc qalığım olmalı idi ki, ikinci cədvələ, restrukturizasiyadan sonra. Lakin Pərviz Bəşirov prezidentin fərmanını gözləməmiş, restrukturizasiya etmiş, mənə ikinci bu ödəniş cədvəlini vermişdir. Bu ödəniş cədvəli də düzgün deyil. Mənim telefonum göstərir ki, bu ödəniş cədvəli illik bu ödəniş cədvəli üzrə məndən tələb olunan 8299 dollar 98 sent ABŞ dolları düzgün məbləğ deyil. Düzgün cədvəl verilmiş olsaydı 8277 dollar 87 sent təşkil edir. Hər iki cədvəl saxtalaşdırılıb. Bu cədvəlləri Azərbaycanda nə qədər bank işçisi varsa, nə qədər ekspertlər varsa, bu cədvəlləri kimsə müqavilənin şərtinə uyğun olaraq hər ay 27% olmaqla 3.3 F bəndinə əsasən bir ili kredit ilinin 360 gün, bir kredit ayının 30 gün nisbətində əsasında hesablanma qaydası ilə aparılmış olsaydı bu cədvəllər mənim dediyim, göstərdiyim və ekspertizanın göstərdiyi cədvəllər üzə çıxardı. Belə ki, bu cədvəllərdə cədvəllər müqavilənin ayrılma tərkib hissəsi olaraq digər banklardan mən 5 cədvəl gətirmişəm. Hər birində göstərilir nə qədər, hansı valyutada nə qədər məbləğ kredit ayrılmışdı, illik neçə faizlə, aylıq ödəniş nə qədər olmalıdır, bu cədvəllərdə göstərilmir. Hətta mənə cədvəllə tanış oldum, razıyam deyə qol çəkdirmişdir ki, bu cədvəlin saxta olmasına güya ki, mən boynuma götürmüşəm. Digər bankda, cədvəldə isə bunu yazmamışdır. Bu cədvəldən mən imtina etmişəm ödənişdən, yazılı surətdə, məktub şəkilində Prezident Administrasiyasının qəbul mərkəzində olmuşam. Fuad Ələsgərovun qəbulunda orada məni Şahin Abbasov qəbul elədi. Təqdim eləmişəm bankla mənim aramda olan sənətləri, müqaviləni, ödəniş cədvəllərini ki, siz alın, bu hakimlər mənim suallarımı kənarlaşdırırlar, ekspertizaya göndərmirlər, ekspertiza rəyində göstərilən bankın dələduzluğunu nəzərə almırlar bu hakimlər, bankı müdafiə edirlər. Hal-hazırda Elşən Kazımov 15 min manat bugünkü məbləğlə ödənişi əmək haqqından tutulması barədə yönəldibdi. 4 aydır mənim zaminimdən hər ay 450 manat, 430 manat pul tutulur. Ümumilikdə 8299 dollar 98 sent və bu faizin üstünə, bu məbləğin üstünə də 175 dollar cərimə yazmaqla, 150 manat ekspertiza xərci üstümüzə yazmaqla yönəldilib maaşdan tutulmağa. Əgər məni qəbul eləsinlər, Baş Prokurorluq ya Bakı Şəhər Prokurorluğu məni qəbul eləsinlər, mən bunların hamısını deyim. Apellyasiya Məhkəməsinin sədrinin qəbulunda olmuşam, ona da danışmışam bütün bunların hamısını. Bu hakimlər bu işə qərəzli yanaşırlar.